11-ci sualın şərtində deyilir. Neft sözünün təsiri yalda işləndiyi cümlə hansıdır? A bəndində Azərbaycan nefti çoxlarına dinclik vermir cümləsidir. Nefti sözü burada mənsubiyyət şəkilçilidir. Azərbaycan nefti, Azərbaycanın nefti. B bəndində neft daşlarında işləmək fədakarlıqdır. Neft daşlarında söz birləşməsində daşlarında sözü mənsubiyyətdədir. Ona görə neft sözü demək ki, yiyəlik haldadır. İkinci tərəf mənsubiyyətsə, birinci tərəf yiyəlik haldadır. B bəndində olmur. Respublikamızdan xaricə xeyli neft daşınır. Nə daşınır? Neft burada adlıq haldadır. C bəndində olmayacaq. Bakı nadir neft istehsal edir. Qeyri-müəyyən təsiri yaldadır. Burada i şəkilçisini artıra bilirik. Bakı nadir nefti istehsal edir. Doğru cavabımız D bəndi. E bəndində Azərbaycanın əsas sərvəti neftdir. Burada da neft sözü adlıq haldadır. Nədir? Sualına cavab verir. Doğru cavabımız D bəndi. 12-ci sualda aşağıdakı cümlələrin birində qələm sözü adlıq haldadır. Qələmin qiyməti çox baha idi. Qələmin sözü burada yiyəlik haldadır. Qələmin qiyməti söz birləşməsində qiyməti mənsubiyyətdədir. Demək, qələmin sözü də yiyəlik haldadır. Sahiblik, aidlik bildirdi. Qələmin yaxşı yazır, şəxs əvəziyə artıra bilirik. Sənin qələmin yaxşı yazır. Və yaxud belə axtara bilərik. Əgər qələmin yiyəlik haldadırsa, bəs bunun mənsubiyyət şəkilçili sözü hardadır? Demək ki, burada mənsubiyyət şəkilçili sözü yoxdur. Demək ki, qələmin sözü yiyəlik halda ola bilməz. Və yaxud əvvəlinə şəxs əvəziyə artırırıq. Sənin qələmin yaxşı yazır formasında doğrudur. Demək, qələmin sözündəki in mənsubiyyət şəkilçisidir. Qələm burada adlıq haldadır. C bəndində mən mağazadan qələm aldım, qələmi aldım təsiri halda. Qələm sahibi hər sözü ölçüb biçməlidir. İkinci tərəf sahibi sözü mənsubiyyətdir. Demək, qələm yiyəlik haldadır. Onun qələminin rəngi bənövşəyidir. Yenə qələminin rəngi söz birləşməsində rəngi mənsubiyyətdədirsə, qələmin sözü yiyəlik haldadır. Doğru cavabımız B bəndi. 13-cü sualda deyilir, hansı cümlədə kitab sözü təsiri haldadır? Çox kitab oxumaq insanın məlumatını artırır. Kitab oxumaq, kitabı oxumaq qeyri-müəyyən təsiri haldadır. Yerindəcə müəyyən təsiri hala çevirdik. Doğru cavabımız A bəndidir. Digərlərinə baxaq. Kitab bilik mənbəyidir. Nə? Kitab burada adlıq haldadır. Kitab sözü. Kitabı evdə qalıb, onun kitabı, onun sözü artıra bilirik. Demək, buradakı mənsubiyyət şəkilçisidir. Bu da adlıq haldadır. Bu maraqlı kitabdır. Burada şəxs xəbəri şəkilçisi qəbul edib nədir sualına cavab verir. Adlıq haldadır. Dostum kitab həvəskarıdır. Yenə kitab həvəskarı söz birləşməsində ikinci tərəf mənsubiyyətdir. Kitab sözü burada yiyəlik halda olacaq. Doğru cavabımız A bəndi. Cümlələrdən hansında ismin həm mənsubiyyət, həm də yiyəlik hal şəkilçisi qəbul etmişdir? Cümlələrdən hansında isim həm mənsubiyyət, həm də yiyəlik hal şəkilçisi qəbul etmişdir? Demək, bir olmayacaq, çünki arxın sözündə bir şəkilçisi var. Bir götürmürük. Ona görə birlə olanları çıxırıq. C bəndini çıxdıq, E bəndini çıxdıq. Dəniz suyunun səviyyəsi artır. Suyu U burada mənsubiyyətdir. Nun burada yiyəlik haldır. 2-ni götürürük. 2 ilə olan ya B bəndi olacaq, ya da D bəndi olacaq. A bəndini də çıxırıq. Üzümün şişi çəkilibdir. Mənim üzümün şişi çəkilibdir. Mənsubiyyət, ün yiyəlik hal şəkilçisidir. 2, 3. Doğru cavabımız D bəndi. 15-ci testə baxaq. Cümlələrdən birində qeyri-müəyyənlik bildirən təsir halda olan söz işlənmişdir. Demək, axır dəniz kimi yaşıl zəmilər, gül gülü çağırır, sümbül sümbülü. Burada gülü çağırır nəyi, sümbülü çağırır nəyi təsiri haldadır A bəndində olan sözlər. Amma müəyyən təsiri haldadır. Rövşən çöldə oynadığı vaxt yerdən bir daş tapmışdı. Daş tapmışdı, daşı tapmışdı. Demək,
qeyri-müəyyən təsiri haldadır, şəkilçisini artıra bildik. Doğru cavabımız B bəndi. C bəndində Alı kişi əhvalatı oğluna danışdı. Əhvalatı müəyyən təsir realdadır. C olmaz. Onlar dəmir yolunu keçməli idilər. Yolunu var burada. Təsir real şəkilçisi müəyyən təsir realdır. Olmaz. Piyadalar düşmən səngərinə yaxınlaşdılar. Burada ümumiyyətlə təsir realda söz yoxdur. Doğru cavabımız B. 16-cı testimizə baxaq. Ev ismi hansı cümlədə adlıq haldadır? Ustalar kənddə ev tikirlər. Ev tikirlər, artıra bilirik, evi tikirlər. Demək, bu qeyri-müəyyən təsir realdadır. Kəndimizin evləri çiy kərpicdəndir. Burada lər cəm şəkilçisi, i mənsubiyyət şəkilçisidir. Kəndimizin yəlik haldadır, evlər də ona mənsubdur. Demək, buradakı cəm və mənsubiyyət şəkilçisidir və söz adlıq haldadır. Doğru cavabımız B bəndi. Digərlərinə baxaq. Evləri təmir etməyə başlamışdı. Nəyi? Demək, təsir realdadır. Dostum evini dəyişdirir. Nəyi dəyişdirir? Evini. Bu da təsir realdadır. Evin divarları nəmdir. Divarların mənsubiyyətdir. Demək, evin sözü yəlik haldadır. Bu da olmayacaq. Doğru cavabımız B bəndi. 17-ci sualımıza baxaq. Hansı birləşmədə təsirli hallı söz işlənmişdir? Elmi fəaliyyətdə elmi sözü sifətdir. İ burada leksik şəkilçisidir. Xəzər dənizi, Xəzər yəlik halda, dənizi sözündəki i mənsubiyyət şəkilçisidir. Gözəlliyi duymaq, nəyi duymaq? Gözəlliyi təsiri halda. Doğru cavabımız C bəndi. Şabalıdı yarpaqlar, I burada şabalıdı sözündə leksik şəkilçisidir sifət düzəldən. E bəndində ürəyi döyünən, öz ürəyi döyünən, buradakı şəkilçisi ürəyi sözündəki mənsubiyyət şəkilçisidir. 18-ci sualımıza baxaq. Təsiri yallı söz hansı birləşmədə işlənmişdir? Zehni iş A bəndində, burada zehni sözündəki i leksik şəkilçisidir sifət düzəldən. A olmayacaq. Baykal gölü B bəndində, burada mənsubiyyət şəkilçisidir, Baykal yəlik haldadır. Olmayacaq. Həyati əsər, buradakı həyat sözündə i şəkilçisi, leksik şəkilçisidir sifət düzəldən. C bəndi də olmayacaq. Yaxşılığı qiymətləndirmək nəyi? Buradakı I şəkilçisi yaxşılıq sözündə təsir real şəkilçisidir. Doğru cavabımız D bəndi. E bəndində vətənin azadlığı I şəkilçisi var burada. E bəndində, amma o mənsubiyyət şəkilçisidir. Birinci tərəf yəli, ikinci tərəfdə də mənsubiyyət şəkilçisi olacaq. Doğru cavabımız D bəndi. 19-cu testimizə baxaq. Hansı cümlə yerli halda olan isimdən başlanır? Onda sən hələ balaca olardın. A bəndində onda sözü zərfdir, bizdən isim istəyir. B bəndində səndə sözü əvəzlidir, olmaz. C bəndində zərf də əsas nitq hissəsidir. Burada də bağlayıcıdır. C bəndində olmaz. Bölgədə vəziyyət sabitdir. Bölgədə sözündəki də yeri hal şəkilçisidir və bölgə sözü isimdir. Doğru cavabımız D bəndi. E bəndinə də baxaq. İçəridə adam çox idi. İçəridə sözü zərfdir. E bəndi də olmaz. 20-ci suala baxaq. Azərbaycanın şair və yazıçılarının portretləri birləşməsində altından xətt çəkilmiş sözün hansı halda olduğunu və buraxılmış şəkilçiləri müəyyən edin. Bu biraz həmcins üzvlərlə də bağlı olan bir sualdır. İkinci tərəfə baxacağıq. İkinci tərəf dediyimiz, yəni şair sözündən sonrakı hissəyə baxacağıq. Amma söz birləşməsinin aslı tərəfinə baxırıq. Yazıçılarının sözündə lar şəkilçisi var, I şəkilçisi var, lar cəmdir, I mənsubiyyətdir, N da yəli hal şəkilçisidir. Demək, şair sözündə də bunlar bərpa olunmalıdır. Söz olacaq yəli halda, ixtisar olunub, cəm, mənsubiyyət və hal şəkilçiləri lar, I, N. Doğru cavabımız A bəndi.